Rus komandirlərin səriştəsizliyi, meşə döyüşçülərini ciddiyə almamaları səbəbindən Rusiya Federasiyasının 35-ci Ümum Qoşun Ordusu İzyum istiqamətində demək olar ki, tamamilə məhv edilib, bir çox əsir götürülüb. Bu barədə Amerika Birləşmiş Ştatlarının Müharibələrin Öyrənməsi İnstitutu məlumat verib. İnstitut Britaniya kəşfiyyatına istinad edib. Eyni zamanda qeyd olunur ki, işğalçıların darmadağın edilməsinin əsas səbəbi Ukraynalı döyüşçülərin şücayəti və baş qərargahın həmçinin yerlərdə silahlı qüvvələrin komandirlərinin müdrikliyidir. Qeyd olunur ki, darmadağın deyərkən ordunun texnika və canlı qüvvəsinin 30%-dən çoxunun məhv edilməsi nəzərdə tutulur. Bundan sonra ordu bölmələri döyüş qabiliyyətlərini itirir.